Ruslar şeyləri, o tiklərini sökürlər indi. Laçın dəhlizində müvəqqəti yerləşdirilmiş Rusiya sülh məramlıları köçməyə hazırlaşır. Artıq Qubadlı rayonu istiqamətindən Laçın dəhlizinin girişində və yol boyu qoyulmuş postların, nəzarət buraxılış köşklərinin, Rusiyalı hərbçilərin yaşadığı tikirlərin sökülməsinə başlanılıb. Ərazini boşaltmağa hazırlaşan Rusiyalı sülh məramlılar müvəqqəti olaraq yeni dəhlizə köçəcəklər. Qeyd edək ki, Azərbaycan Laçın şəhərindən yan keçməklə Qarabağı Ermənistanla birləşdirən yolu qısa müddətdə istifadəyə verib. Bu səbəbdən dəhlizin üzərinə düşən Laçın şəhəri, Zabux və Sus kəndlərində qeyri-qanuni məskunlaşmış ermənilərin ərazini tərk etməsi üçün avqustun sonuna kimi vaxt verilib. Ermənilərin 30 il ərzində qeyri-qanuni yaşadıqları Laçın şəhərini, Zabux və Sus kəndlərini boşaltması prosesi yekunlaşmaq üzrədir. Müddət bitəndən sonra sözü gedən yaşayış məntəqələri Azərbaycanın tam nəzarətinə keçəcək. Rusiya sülh məramlıları isə xidmətlərini müvəqqəti olaraq yeni yolda davam etdirəcəklər.